Şuşa, Azərbaycanın ən qədim şəhərlərindən biri. Bugün sizlərə Şuşa şəhəri haqqında bilinən və bilinməyən ən maraqlı tarixi faktları təqdim edirik. Şuşa haqqında söhbətə başlamazdan əvvəl videonu bəyənib kanala abunə olsanız, sizə minnətdar olaram. İndi isə qaldığımız yerdən davam edirik. Şuşa şəhərinin yaradılması Qarabağ xanlığının ilk hökmdarı Pənahəli xanın adı ilə bağlıdır. 1747-ci ildə Nadir Şahın öldürülməsindən sonra Azərbaycanda yaranmış siyasi pərakəndəlik Pənahəli xanı öz təhlükəsizliyini təmin etmək məqsədi ilə möhkəm bir qala tikdirməyə məcbur edirdi. Pənahəli xan 1748-ci ildə Bayat qalasını və 1752-ci ildə Şahbulaq qalasını inşa etdirsə də, fasiləsiz davam edən ara müharibələri şəraitində bu istehkam qurğuları xanlığın təhlükəsizliyini təmin etmək iqtidarında deyildi. Uzaq görənliyi ilə fərqlənən Pənahəli xan daha möhkəm bir qala tikdirmək qərarına gəlir. Xanlığın tarixindən bəhs edən Qarabağnamə əsərində Pənahəli xanın yeni inşa olunacaq qala ilə bağlı fikirləri belə qeyd olunub. Biz gələk dağların arasında möhkəm və kesilməz yerdə elə bir əbədi və sarsılmaz qala tikək ki, onu güclü düşmən belə mühasirə edə bilməsin deyə əsərdə qeyd olunub. 1752-ci ilin əvvəllərində tikinti işlərinə başlanılır və qısa zaman ərzində qaladakı inşaat işləri tamamlanır. Yeni tikilən qala Qarabağ xanlığının inzibati mərkəzi hesab olunduğundan, bura qısa zaman ərzində inkişaf edərək strateji bir şəhərə çevrilir. İlk vaxtlar qala tipli şəhər onu yaradan şəxsin adı ilə Pənahabad adlanırdı. Amma tarixi mənbələrə nəzər yetirəndə görürük ki, 18-ci əsrin ortalarında şəhər həm Pənahabad, həm də Şuşa adları ilə tanınırdı. Bəs Şuşa sözünün mənası nədir? Bununla bağlı çoxlu versiyalar var. Versiyalardan biri Şuşa toponiminin şişə sözündən yarandığı və şiş qayalarla əhatə olunan yer anlamına gəlmə ehtimalıdır. Şuşa şəhəri həqiqətən hündür dağ və qayaların əhatəsində yerləşir. Dəniz səviyyəsindən 1365 metr yüksəklikdə yerləşən Şuşa şəhəri sanki təbiətin Azərbaycan xalqına bəxş etdiyi möcüzədir. Toponimin mənası ilə bağlı digər bir əsaslı fikir isə qədim türk dillərində yüksəklik mənası verən şiş sözü ilə bağlıdır. Bundan əlavə Şuşa toponiminin dilimizdə istifadə olunan Şuşa sözünün təhrif olunmuş versiyası olduğunu iddia edənlər də az deyil. Bütün bunlar Şuşa toponiminin mənası ilə bağlı yerli əhalinin, tarixçi və etnoqrafların ehtimal və fərziyyələridir. Bu versiyalardan hansının düzgün olduğunu söyləmək isə olduqca çətindir. Şuşa şəhərinin əhalisinə gəlincə, şəhər salınan ilk vaxtlarda burada yalnız Azərbaycan türkləri yaşayırdı. Şuşanın tarixən 17 qədim məhəlləsi olub və hər məhəllənin ayrıca məscidi və bulağı olub. Yəni qədim dövrlərdə Şuşa şəhərində nəinki erməni məhəlləsi, heç onların izi tozu belə olmayıb. Ermənilərin Şuşaya, ümumilikdə Qarabağa köçürülməsi 19-cu əsrin əvvəllərinə təsadüf edir. Bu dövrdə Qarabağ xanlığını işğal edən Rusiya imperiyası, Gülüstan və Türkmənçay müqavilələrindən sonra Şuşaya İrandan və digər yerlərdən xeyli sayda erməni ailələrini köçürdü. Təbii ki, Rus imperiyasının erməniləri Qarabağa köçürməkdə əsas məqsədi onları gələcəkdə maşa kimi istifadə edib azərbaycanlılara qarşı qaldırmaq idi. Rusların köçürmə siyasətinə baxmayaraq, 19-cu əsrin əvvəllərində Şuşa əhalisinin böyük əksəriyyətini yenə də Azərbaycan türkləri təşkil edirdi. Çar Rusiyasının 1823-cü ilin siyahıya alma sənədlərində göstərilir ki, həmin ildə Şuşanın 1532 nəfər əhalisinin 1111 nəfərini Azərbaycan türkləri təşkil edir. 1992-ci ildə ermənilərin Şuşanı işğal etməsinə qədər şəhərdəki etnik üstünlük azərbaycanlıların xeyrinə olub. Sovetlərin 1979-cu ildə Şuşa şəhərində apardıqları rəsmi siyahıya alma sənədlərində göstərilir ki, şəhərin 10.784 nəfər əhalisinin 9.216 nəfərini azərbaycanlılar, 1.409 nəfərini ermənilər və yerdə qalan hissəsini isə digər millətlərin nümayəndələri təşkil edirdi. 10 il sonra, yəni 1989-cu ildə Şuşada yaşayan 20.579 nəfər əhalinin cəmi 1377 nəfəri ermənilər idi. Bütün bunlar göstərir ki, Şuşa şəhəri hər zaman Azərbaycan və azərbaycanlıların şəhəri olub.